Firavunun xanımını Allah misal çəkir. Firavunun xanımı fəsad evində yaşırdı. Oradan fəsad yayılırdı Misrə, hər yerə. Fəsadın evinin içində görün nə boyda imkanlar, vəzifə, məqam Musa aleyhisselam iman gətirdi. Allah buyurur ki: "Və zərəbəllah məsələn lillədinə amənu imraətə firavun." Allah möminlərə Firavunun xanımını misal göstərir, nümunə göstərir. Nə ustadı var idi? Musanı görmüşdü sadəcə və salam. Mən cavan idim, 30 yaşı vardı o xanımın. 30 yaşı. Bir nə şəkildə öldürdülər onu? Əllərini mismarla vurdular taxtaya və böyük bir daşı attılar yuxarıdan üstünə. Əzildi. Və orada bir dənə dua eləyir ki, Allah Quranda onun duasını nəql eləyir. Deyir: "Rəbbi ibni li indəkə beytən fil cənnə." Bu indəkə var, ariflər hamısı başsındır ki, bu xanım necə olduğu mərifətə çatdı. Deyir: "İlahim, mənə öz yanında cənnətdə ev ver." Bu mərifətdir, bu duanı eləmək. Allah Quranda bunun duasını nəql eləyir. Öz yanında.